4.3 sot, 160 kvadrat Şüvalanda möhtəşəm bir bağ evi haqqında danışıram sizlərə. Eksteriyerində belə çoxlu yaşıllıq zonasında görə bilirsiniz. Əvvəl olaraq bizim 160 kvadrat bağ evimizin qabağında 3 metr eni, 7 metr uzunluğunda filtrli hovuzu da var. Veranda, istirahət zonası, manqal, barbekü aparatı ilə bir yerdə. Evin hər iki tərəfinə keçid vardır. Kommunal xəttlərdən qaz, su, işıq daimidir. Bəs 3 yataq otağı bizim evimizin daxilinə başqa nələrə aiddir?